Salam əziz dostlar, hörmətli həmvətənlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, fəlsəfi məzmunlu, zəmanəmizə, dövrümüzə uyğun şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əziz dostlar, bu dəfə sizlərə yeni nəşr olunan bir əsərim, kitabım haqqında məlumat vermək istəyirəm. Belə ki, ədəbiyyat, poeziya, şeir sevərlər üçün yazdığım və nəşr etdirdiyim bu kitab yeni nəşr olunub, yeni çapdan çıxıb və belə adlanır Poeziya İşığında. İlqar Unuslu Poeziya İşığında seçilmiş əsərləri. Kitabın ön görünüşü belədir. Arxa tərəfində yaradıcılığım haqqında qısa məlumat verilir. Kitabda maraqlı şiirlər, qəzəllər, təmsillər öz əksini tapmışdır. Kitab 200 səhifədən ibarətdir və kitab ədəbiyyat, poeziya, şeir sevərlər üçün nəzərdə tutulur. O cümlədən gənclərimiz də kitabdakı şeirlərdən maraqlana bilər, faydalana bilərlər. Yəni, geniş oxucu kütləsi üçün nəzərdə tutulmuş bir kitabdır. Bildiyiniz kimi, 40-dan çox elmi əsərim var. Onların arasında müəllimlər üçün yazdığım metodik vəsaitlər, dərs vəsaitləri və o cümlədən monoqrafiyalar da vardır. Bu əsərləri nəşr etdirməklə mümkün qədər gənclərimizə, həmkarlarımıza, müəllimlərimizə, həkimlərimizə faydalı olmağa çalışıram. Əziz dostlar, Poeziya İşığında adlı bu əsər yeni nəşr olunmuş əsərdir və bu əsərdə son 10 ildə yazdığım maraqlı şeirlər, qəzəllər, təmsillər arasından seçilərək məsləhət bilənlər dərc edilmişdir. Kitabı əldə etməyi, oxumağınızı tövsiyə edirəm. Diqqətinizə görə sağ olun. Xoş arzular, gözəl istirahətlər diləyi ilə sağ-salamat. Hoşça kalın.